Növbəti test tapşırığı trimetri tənliklərə aiddir. Sinus x vurulsun kosinus x bərabərdir. Kvadrat köküdür 3 bölünsün 4 tənliyini həll edin sualı qoyulub. Bilirsiniz ki, sinus 2x bərabərdir. 2 sinus x vurulsun kosinus x'ə bərabərdir. Ona görə hər tərəfi 2-yə vuraq. 2 sinus x vurulsun kosinus x bərabərdir. Kökdə 3 bölünsün 2. Bu da sinus 2x bərabərdir. Kökdə 3 bölünsün 2. Sinus x bərabər a, yəni ən sadə trimetri tənliklərdən birinə gəldi test tapşırığımız. Burada x bərabər mənfi 1 üstü n arc sinus a üstə gəl pi n olduğunu bilirsiniz düsturu. Həmin düsturu tətbiq edirik biz tənliyə. 2x bərabərdir mənfi 1 üstü n arc sinus, bizdə a'nın yerində kökdə 3 bölünsün 2 deyənib, gəl pi n 2x bərabərdir mənfi 1 üstü n. Arc sinus kökdə 3 bölünsün 2 nə deməkdir? Sinus kökdə 3 bölünsün 2-ni neçə dərəcədə alır? Pi bölünsün 3-də, yəni 60 dərəcədə. Pi n hər tərəfi 2-yə bölsək x bərabərdir mənfi 1 üstü n pi bölünsün 6 üstə gəl pi n bölünsün 2. Beləliklə bu trimetri tənliyin də həlli belə imiş. Hələlik sağ olun. Şagirdlərin bizə çatdığı test tapşırıqları bunlar idi. O biri test tapşırıqlarımızı düz sizlə paylaşmağa çalışacağam. Bəzi test tapşırıqlarında müəyyən ədəd fərqləri ola bilər. Üzürlü sayın bizi də şagirdlər. Çünki imtahan həyəcanı ilə bizə çatdırdıqları belə idi. Sağ olun. Hələlik.